uzaq diyarlar, uzun məsafələr fərq etməz. 20 il necə gəldi, keçdi, heç bilmədim. Mən 4 İsrail vətəndaşına azərbaycançılığı öyrətdim. Qadın olduğu yerdə vətən anılır. 9 ərəb ölkəsində həm müsiflər heyəti, həm ifaçı kimi iştirak eləyirdi. Tək qəlbi ilə deyil. Azərbaycan adını yüksəltməyə hər zaman çalışmışıq. Dünyada Azərbaycanı yaşadan xanımları tanıyacaqsınız. Biz vətənə xidməti elə öz ailəmizdən başlamışıq. 18 sentyabr, saat 15:45-də.